xalq artisti Kazım Abdullayev şantajla hədələnir. Aktyor bu barədə Facebook hesabında məlumat verib. O bildirib ki, son vaxtlar onu erotik videolarla şantaj edirlər. Məndən pul tələb edirlər. Bu nə mənim yaşıma, nə də statusuma yaraşmayan bir işdir. Hamınız məni gözəl tanıyırsınız. Bu ağır vaxtımda, qardaş və bacı itirdiyim bir zamanda üstümə gəlirlər. Əgər pul verməsəm, dostlarıma videonu göndərəcəkləri ilə şantaj edirlər. Gələn təhdid mesajlarını sizinlə bölüşürəm. Ona görə də mən Facebook, Messenger və WhatsApp'ı bağlayıram. Hüquq mühafizə orqanlarından da xahiş edirəm bu işdə mənə yardım etsinlər.